Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbinin fizika müəllimi Bağırova Aynürə. Siz artıq bilirsiniz ki, elektrik yükü olan fəzada elektrik sahəsi mövcuddur. Elektrik sahəsi materiyanın maddədən fərqli olan xüsusi bir növüdür. Elektrik sahəsini biz hiss üzvlərimiz vasitəsilə dərk edə bilmirik. Onu yalnız təsirlərinə görə öyrənirik. Elektrik sahəsini əyani təsəvvür etmək üçün qüvvə xətləri anlayışından istifadə olunur. Elə bugünkü dərsimizin də mövzusu da budur. Dərsimiz elektrik sahəsinin qüvvə xətləri. Sahənin qüvvə xətləri ilə təsvir edilməsini ingilis fiziki Michael Faraday təklif etmişdir. Elektrik sahəsinin qüvvə xətləri elə xətlərə deyilir ki, onların hər bir nöqtəsinə çəkilən toxunan həmin nöqtədə Y intensivlik vektorunun istiqaməti ilə üst-üstə düşsün. Müxtəlif şarəli elektrik yükü ilə yüklənmiş iki cismin yaratdığı elektrik sahəsinin hər hansı nöqtəsində intensivlik vektoru həmin nöqtədə çəkilən toxunan istiqamətdə yönəlir. Qüvvə xətləri şərti qəbul edilən məfhumdur. Bu xətlər yalnız elektrik sahəsinin fəzada paylanması mənzərəsini təsəvvür etməyə imkan verir. Lakin kiçik dielektriklərin, məsələn, narın doğranmış tük tozlarının və ya manlı dənəciklərinin köməyi ilə sahənin qüvvə xətlərini sadə təcrübə ilə görünən etmək olar. Araşdırma. Elektrik sahəsinin qüvvə xətlərinin mənzərəsi. Təchizat. Dielektrik dəstəkli metal kürəcik, elektrofor maşını, şüşə lövhə, manna yarması. İşin gedişi. 1. Kürəciklərdən birini elektrofor maşını ilə elektrikləndirib şüşə lövhə altında yerləşdirək. 2. Şüşənin üzərinə manna yarması səpib və şüşəni qələmlə azca döyəcləyək. Manna yarmasının şüşə səthində maraqlı bir mənzərə yaratdığını görəcəyik. 3. Təcrübəni iki kürəciyi, əvvəlcə eyni adlı, sonra isə əks şarəli yüklərlə elektrikləndirməklə təkrarlayaq. Eyni adlı, sonra isə əks şarəli yüklərlə elektrikləndirmə zamanı alınan mənzərədəki fərqlər asanlıqla gözə çarpır. Mənzərələrin müqayisəsindən elektrik sahəsinin qüvvə xətlərinin istiqaməti haqqında bu nəticələrə gəlmək olar. Birincisi, elektrik sahəsinin qüvvə xətləri qapalı deyil. Onlar müsbət yükdən başlayır və mənfi yükdə qutarır. İkincisi, qüvvə xətləri kəsilməzdir və bir-biri ilə kəsişmir. Fəzanın hər bir nöqtəsindən yalnız bir qüvvə xəttini keçirmək olar. Üçüncü, sahənin intensivliyi böyük olan yerlərdə qüvvə xətləri daha sıx yerləşir. Alimlər araşdırmalar yolu ilə müəyyən etmişlər ki, əks işarəli yüklə yüklənmiş müstəvi lövhələr arasında elektrik sahəsi yaranır. Belə sahənin fərqi onda olur ki, sahənin hər yerində intensivliyin qiyməti və istiqaməti eynidir. Belə sahəyə bircin sahə deyirlər. Belə sahədə qüvvə xətləri bir-birinə paralel çəkilir. Bütün nöqtələrində intensivliyi qiymət və istiqamətcə eyni olan elektrik sahəsinə bircins elektrik sahəsi deyilir. Elektrik sahəsinin qüvvə xətlərinin mənzərəsini tədqiq etmək üçün elektrik sultanı adlanan sadə qurğudan istifadə edirlər. O, çoxsaylı, nazik kağızlı, zolaqlı başlıqdan ibarət metal çubuqdur. Ona elektrik yükü verilərsə, hər bir zolaq sınaq yükünə çevrilər və sahənin qüvvə xətti istiqamətində düzülər. Bir elektrik sultanı vasitəsilə biz yükün ətrafında elektrik qüvvə xətlərinin istiqamətini müşahidə etdiyimiz halda, iki elektrik sultanı vasitəsilə eyni və ya əks işarəli yüklər ətrafındakı elektrik sahəsinin qüvvə xətlərini müşahidə edə bilirik. Beləliklə, biz bugün öyrəndik ki, elektrik sahəsinin qüvvə xətləri vasitəsilə təsvir etmək olur. Elektrik sahəsinin qüvvə xətləri elə xətlərə deyilir ki, bu xətlərin istənilən nöqtəsinə çəkilən toxunan həmin nöqtədə intensivliyin istiqaməti ilə üst-üstə düşsün. Elektrik sahəsinin qüvvə xətləri kəsişmir, onlar müsbət yükdə başlayır, mənfi yükdə qutarır. Bütün nöqtələrində intensivliyin qiymət və istiqaməti eyni olan sahə isə bircin sahə adlanır. Dərsimiz sona çatdı. Sağ olun.